Real intervyudasınız. Mənbəyini Ermənistanın Sünik adlandırdığı, əslində isə qədim Azərbaycan ərazisi olan Zəngəzur bölgəsindən götürən oxçayın Ermənlər çəkiləndirib Məlum olub ki, Ermənistandakı zavodların zəhərli tullantıları həmin çaya axıdılar. Ekologiya və Təbiət Sərvətləri Nazirliyi də Ermənistanla sərhəd olan Qaraqöl kəndə ətrafında çaydan nümunələr götürüb və fakt öz təsdiqini tapıb. Bəs biz hüquqi müstəvidə hansı addımları atmalıyıq? Bununla bağlı təbii ki, suallarımızı Millət Vəkili Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin üzvü Nizamə Səfərov cavablandıracaq. Xoş gördük Nizamə müəllim. Xoş gördük. Bizə məlumdur ki, Oxçuçay regional və beynəlxalq səviyyədə Ermənistan tərəfindən çirkləndirilib. Bu faktı olaraq təsdiqinə tapıb, hüququn müstəvidə məsələ necə həll olunmalıdır sizcə? Bu məsələyə geniş prizmadan yanaşmaq lazımdır və qeyd eləmək lazımdır ki, ümumiyyətlə Ermənilərin Azərbaycanın ekosisteminə vurduğu zərər 30 ilə yaxın bir müddətdə Ermənistan tərəfindən Azərbaycan xalqına qarşı soyqırım, insanlıq əleyhinə cinayətlər muharibə cinayətlərinin davamıdır. Nəzərə almaq lazımdır ki, Oxçuçay 43 kilometrdə Ermənistan ərazisindən axıb keçir və çox təəssüf ki, Ermənistan ərazisində yerləşən Zəngəzur mis-molybdən kombinatı və Qafan-Filis saflaşdırma kombinatının tullantıları Oxçuçayın ekosistemini ümumiyyətlə məhv etmə dərəcəsinə gətirib çıxarıb. Nəzərə almaq lazımdır ki, e, Beynəlxalq hüquqda, beynəlxalq səviyyədə ekosistemin qorunması ilə bağlı bir sıra çox mühüm sənədlər mövcuddur. Və istər Azərbaycan Respublikası, istərsə də Ermənistan bu konvensiyalarda iştirak edir və bu konvensiyaların sırasında ən mühüm beynəlxalq sazişlərdən biri sərhəddən keçən su axınlarının Beynəlxalq qolk göllərin mühafizəsi haqqında 17 mart 1992-ci il tarixli Helsinki konvensiyasıdır. Nəzərə almaq lazımdır ki, bu konvensiya BMT-nin egidası altında qəbul edilib. Çox təəssüf ki, Ermənistan bu konvensiyanın iştirakçısı deyil. Ancaq məsələnin digər mühüm hüquqi tərəfi var. Nəzərə almaq lazımdır ki, Ermənistan Oxçu çayını zəhərləyərək nəzərə almalı idi ki, Oçur və Araz çayları vasitəsilə ümumiyyətlə Xəzər dənizini zəhərləyir. Və beləliklə də qeyd etdiyim 92-ci il konvensiyanın iştirakçısı olan Rusiya, Qazaxstan, Türkmənistan bu zəhərlənmədən əziyyət çəkəcək. Xəzeryana ölkələr gəlir. Əlbəttə, məsələnin digər tərəfi ondan ibarətdir ki, ümumiyyətlə bu Xəzeryana dövlətlər, xatırlayırsınızsa, 2018-ci ildə Xəzər dənizinin hüquqi statusu haqqında konvensiya qəbul edib və bu konvensiyanın ən mühüm prinsiplərindən, təməl prinsiplərindən biri Xəzər dənizinin ekosisteminin qorunmasıdır. Və beləliklə də qeyd etdiyim problem tək Azərbaycanın deyil, ümumiyyətlə bütövlükdə bu region üçün böyük bir təhdiddir. Nəzərə almaq lazımdır ki, digər məqam ondan ibarətdir ki, 5 iyul 1992-ci ildə Rio de Janeiro-da qəbul edilmiş və hazırda 196 dövlətin iştirak etdiyi Bioloji müxtəliflik haqqında konvensiya Azərbaycan Respublikası tərəfindən 3 avqust 2000-ci ildə ratifikasiya edib. Məsələn, digər maraqlı aspekti isə Ermənistanın bu konvensiyanın iştirakçısı olmasıdır. Həmin konvensiyanın 27-ci maddəsi nəzərdə tutulur ki, tərəflər arasında Mübahisə meydanına gəldikdə, onlar danışıqlar yolu ilə, yaxud xüsusi arbitraj və yaxud BMT-nin beynəlxalq məhkəməsində həll edilə bilər. Gördüyümüz kimi, Azərbaycan Respublikası bu istiqamətdə müxtəlif səviyyələrdə addım ata bilər. Məsələn, hər səviyyə. Hər növbədə bu beynəlxalq məhkəmə orqanlarına müraciətdir. Əlbəttə ki, qeyd etdiyim konvensiyada mövcud olan Hüquqi prosedurlara riayət olunmalıdır. İlk növbədə, qeyd etdiyim kimi, bunlar danışıqlar yolu ilə, arbitraj yolu ilə bu vasitələr heç bir nəticə vermədikdə BMT-nin məhkəməsinə müraciət etmək hüququ var. Çox mühüm hüquqi məqam ondan ibarətdir ki, bu həvzəni zəhərləyən Alman şirkətidir və Alman şirkətinin qeyri-qanuni fəaliyyəti nəticəsində Burada çox ciddi bir ekoloji problem yarınıb. Yəni zamanında bu şirkət bu problemlərin qarşısını almalı idi. Bu istiqamətdə də Azərbaycan Respublikası tərəfindən çox mühüm addımlar atıla bilər. Nəzərə almaq lazımdır ki, ümumiyyətlə hansısa bir dövlətin yurisdiksiyasının kənarda baş vermiş bu cür hadisələri də dövlətlər məsuliyyət daşıyır. Qeyd etdiyim 92-ci il konvensiyasında belə bir müddəa mövcuddur. Və hətta bunu təsdiq etmək üçün 1992-ci ildə BMT-nin Egida saltımında Rio de Janeiro konvensiyası Rio de Janeiro prinsipləri qəbul edilir və orada da ətraf mühitin mühafizə edilməsi, beynəlxalq hüququn bu sahədə inkişaf etdirilməsi dövlətlərə tövsiyə edilir. Bu istiqamətdə Azərbaycan Respublikası tərəfindən Almaniyanın mülki prosessual qanunvericiliyinə uyğun olaraq həmin şirkətin qeydiyyatı yəni üzrə. Yəni əgər həmin şirkət Almaniyada hüquqi qeydiyyatdan keçibsə, Azərbaycan Respublikasının səlahiyyətli orqanları Almaniyanın mülki protsessual qanunvericiliyinə uyğun olaraq Almaniya ərazisində, Almaniya məhkəmələrində həmin şirkətə qarşı iddia qaldıra bilər. Yəni bizim bu sahədə müxtəlif imkanlarımız var və mən ümidvaram ki Azərbaycan Respublikasının səlahiyyətli orqanları bu imkanlardan istifadə edəcək. E, Nizaməməlim, əlbəttə Almaniyadan söz düşmüşkən, bu yaxınlarda Almaniyanın Azərbaycandakı səfiri ilə müsahibəsində e, bildirdi ki, artıq həmin sözü gedən şirkət 2009-cu ildən ərazini tərk edib və heç bir məsuliyyət daşımır. Sizcə səfir onda niyə belə bir müsahibə verib ki, yəni belə bir iddidadır? Bilirsiniz də. Bu məsələyə sırf beynəlxalq hüquqi və dövlət daxili hüquq çərçivəsində yanaşmaq lazımdır. Hətta Alman şirkəti indiki zamanda heç bir fəaliyyət göstərmirsə Ermənistan ərazisində bu onu məsuliyyətdən azad etmir. Çünki Oxçu çayının ekosisteminin zəhərlənməsi məhz Alman şirkətinin həyata keçirdiyi fəaliyyət nəticəsində baş verib. Və bununla bağlı qeyd etdiyim kimi biz Almaniya ərazisində Alman məhkəmələrinə müraciət edə bilərik. Məsələnin hüquqi tərəfi yalnız bundan ibarətdir və bunu başqacür yazmaq mümkün deyil. Bu halda mən tövsiyə edərdim ki, Almaniyanın mürki protsual məcəlləsini bir daha oxusunlar. Orada bunla bağlı dəqiq istinadlar var. Bəs ümumiyyətlə belə hallar və yaxud da ki, buna bənzər hallar beynəlxalq hüquqda necə qiymətləndirilir? Ümumiyyətlə bu kimi hallara ekoloji cinayətlər bəzi hallarda xüsusilə də Amerika hüquqçuları və Amerika siyasi xadimləri tərəfindən hələ 70-ci illərdən istifadə edilən ekoloji terror da deyilir. Ancaq mənim düşüncəmə görə bu daha çox ekotsid cinayətinə bənzəyir. Çünki bu gün Oxçu çayının sisteminin, ekosisteminin məhv edilməsi bu ümumiyyətlə 30 ilə yaxın bir müddətdə davam edən ermənlərin qanunsuz əməllərinin məntiqi nəticəsidir təkcə ekosistemə qarşı deyil insan qruplarına, Azərbaycan xalqına qarşı törədilən soyqırım cinayəti, bizim mədəni irsimizin məhv edilməsi. Bütün bunlar sistemli şəkildə Azərbaycan dövlətinə, Azərbaycan xalqına qarşı aparılan müharibənin təzahürləridir. Bu məsələyə yanaşdıqda mən daha çox ekosit terminindən istifadə edərdim. Nəzərə almaq lazımdır ki, bu termin ilk dəfə olaraq 1970-ci ildə Amerika'nın Yale Universitetinin Botanika kafedrasının müdürü professor Richard Goston tərəfindən dövriyə daxil edilib və ümumiyyətlə bütövlükdə və ya qismən hansısa bir ekosisteminin məhf edilməsi deməkdir. Nəzərə almaq lazımdır ki, hələ də beynalxalq cinayət hüququnda belə bir cinayət beynəlxalq cinayət məhkəməsinin nizamnaməsinə daxil edilməyib. Xatırlatmaq istərdim ki, 1998-ci ildə Roma diplomatik konfransında təsis edilən və nizamnaməsi 1 iyul 2000-ci ildən 2002-ci ildən qüvvəyə minən beynəlxalq cinayət məhkəməsinin hüquqi səsasına 4 cinayət daxildir: təcavüz, insanlıq əleyhinə cinayətlər, müharibə cinayəti, soyqırım. Ancaq uzun illərdir ki, beynəlxalq hüquq iqtisaimatı Yeni bir beynalxalq cinayətin, ekatsız cinayətin beynalxalq cinayət məhkəməsinin yurisdiksiyasına daxil olunmasına çalışır və çox maraqlı bir haldır ki, cari ilin 21 iyul tarixində 12 dünyanın ən tanınmış hüquqşünası belə bir cinayətin məhkəmənin yurisdiksiyasına daxil edilməsi üçün onun anlayışını hazırlayıb və məhkəmənin iştirakçısı olan 123 dövlətə təqdim ediblər. Və mən tam ümidvaram ki, yaxın zamanlarda Beynəlxalq Cinayət Məhkəməsinin yurisdiksiyasına yeni beynəlxalq cinayət, ekatsız cinayəti daxil ediləcək. Ümumiyyətlə bir sıra dövlətlərin qanunvericiliyində, məsələn, Rusiyanın, Belarusun, Vietnamın digər dövlətlərin qanunvericiliyində ekatsız cinayəti var. Cinayət qanunvericiliyi bunu nəzərdə tutur və xatırlatmaq istərdim ki, Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin xüsusi hissəsində dəyişikliklər ediləcək və mən ümidvar olduğumu bildirmək istəyirəm ki, yeni bir cinayət, ekotsid cinayəti Azərbaycan Respublikasının cinayət məcəlləsində də öz əksini tapacaq. Yəni bunun yeganə bir adı var, ekotsid. Əgər insan qruplarına qarşı identifikasiya olunan etnik, milli, irqi, dini qrupların qismən və ya bütövlükdə məhv edilməsi genosid yaxud soyqırım kimi adlandırılsa, Bu halda, yəni ekosistemin qismən və ya tamamilə məhv edilməsi ekotsid kimi qiymətləndirilə bilər. Məsələn, digər bir çox mühüm bir aspekti var. Nəinki sülh dövründə, həmçinin müharibə dövründə də təbii mühitə, ətraf mühtə, ekosistemə davamlı, uzunmüddətli ziyan vurulması qəti qadağan edilir və beynalxalq humanitar hüquqda, beynalxalq cinayət hüququnda bu cür əməllər muharibə cinayəti kimi təfsir edilir. Bunu təsdiq etmək üçün Cenevrə konvensiyalarını 8 iyul 1977-ci il tarixli 1 saylı əlavə protokola müraciət etmək kifayətdir. Həmin protokolun 55-ci maddəsində bu cür ziyanın vurulması beynəlxalq humanitar hüququn ciddi pozuntusu kimi dəyərləndirilir və muharibə cinayəti kimi təfsir edilir. Deməli Ermənistan ekosid cinayətinə belə deyək də cəlb oluna bilər əkatsı cinayətinə görə və ümumiyyətlə ətraf mühitə ziyan vurulmasına görə bir tərəfdən Ermənistan dövlət kimi məsuliyyət daşıyır. Məsələnin ikinci mühüm tərəfi bu cinayəti törədənlərin fərdi cinayət məsuliyyətidir. Bu istər milli səviyyədə həyata keçirilə bilər, istərsə də beynəlxalq müstəviyə daşına bilər. Yəni bu cinayətə görə bir tərəfdən dövlət, bir tərəfdən isə ayrı-ayrı ayrı şəxslər məsuliyyət daşıyır. Ənisa məlim, bilirsiniz ki, bu məsələdə belə deyək də Ermənistan inkar eləyir, yəni üzərindən atır çayın çirkləndirilməsi məsələsini. Analoji hadisə bundan öncə minalar, mina xəritələrinin verilməsində də yaşanmışdı, amma Azərbaycanın təzyiqlərindən sonra vəziyyət dəyişdi. Necə düşünürsünüz, Azərbaycan yenə dəmi təzyiq yolundan istifadə etməlidir? Heç bir şübhə doğmur ki, Azərbaycan təzyiq yolundan istifadə etməlidir. Həqiqətən də burada bu Minalanmış ərazilərin xəritələrinin verilməməsindən çox düzgün bir paralel aparılır. Uzun müddət Ermənistan ümumiyyətlə bunu inkar edirdi, ancaq mən tam məsuliyyətlə qeyd etmək istəyirəm ki, Ermənistan tərəfindən minalanmış ərazilərin xəritələrinin Azərbaycana verilməməsi birbaşa olaraq beynəlxalq humanitar hüququn pozulmasıdır və müharibə cinayətini özündə təvsif edir. Ermənistan 1900 80-ci və 92-ci ildə qəbul edilmiş minalarla bağlı, piyadalar əleyhinə minalar konvensiyasına qoşulmasa da, istə 92-ci il tarixli konvensiya, istərsə də 80-ci ildən adi silahlarla bağlı konvensiyaya qəbul edilən əlavə protokol hər ikisi beynəlxalq humanitar hüquqda mütəşəkkil ə, əksini tapmış prinsipə, fərqləndirmə prinsipə əsaslanır. Və Azərbaycan şübhəsiz ki bizim ekosistemimizə vurulan zərərlə bağlı təzyiqləri davam etdirməlidir. Məsələninin digər tərəfi bu məsələyə beynəlxalq təşkilatların və ayrı-ayrı dövlətlərin diqqətinin cəlb edilməsidir, çünki Ermənistanə bu sahədə mütləq və mütləq şəkildə beynəlxalq təzyiq olunmalıdır. Ümumiyyətlə Azərbaycan dediniz ki, addımlar atmalıdır. İlk növbədə hansı çərçivədə addımlar atılmalıdır? İlk növbədə bu ziyan çox dəqiq və düzgün şəkildə qiymətləndirilməlidir. Və əgər lazım olarsa, onun qiymətləndirilməsinə beynalxalq ekspertlər, beynalxalq təşkilatlar cəlb olunmalıdır. Məsələn, Niderland krallığında çox mühüm bir təşkilat fəaliyyət götür, göstərir. O belə Stop Ecocide adlanır. Şübhəsiz ki, belə bir təşkilatın da bu cür əməllərin qiymətləndirilməsinə cəlb olunması mühüm əhəmiyyət kəsb edir. Bu ziyar qiymətləndirilənlərindən sonra mən qeyd etdiyim konvensiyalar çərçivəsində nəzərdə tutulmuş addımlar atıla bilər. Yəni danışıqlar, arbitraj prosedurları və əgər bunlar nəticə verməsə, beynəlxalq məhkəmələrə müraciət və digər bir mühüm addım ondan ibarət olacaq ki, Azərbaycan dövlətinin Almaniya dövlətinin yurisdiksiyasında bu məsələ ilə bağlı iddia ilə çıxış etsin. Mhm. Aidində. Təşəkkür edirəm Nizam müəllim, suallarımızı cavablandırdınız, minnətdaram sizə. Biz Oxçuçayın son vaxtlar üzləşdiyi problemlə bağlı müzakirə etdik. Suallarımız isə Millət vəkili, Hüquq siyasəti və Dövlət quruculuğu komitəsinin üzvü Nizamel Səfərov cavablandırdı.